baxardığım qədər qısa başa salmaq istəyirəm. Mən çox sevinirəm ki, Amerika Bayden genosid sözünü dedi və Türkiyədə olan o hadisələri genosid formasında qəbul etdi. Mən buna çox sevinirəm. Haddən artıq çox sevinirəm. Çünki bu dünyada iki qüvvə var. Rus və Amerika. İki dövlət, iki hegemon dövlət, biri Rusiya və Amerika öz tərəflərinə başqa dövlətləri çəkərək, bu, bu tarixi dəyişirlər, xərtənə dəyişirlər və öz aralarında nefti, qazı olan müsəlman dövlətləri bölüşürlər. Əsas da əziyyət çəkəndə nefti, qazı olan müsəlman dövlətləridir. Bu iki dövlətin qarşısına çıxan üçüncü qüvvə yoxdur. Müsəlman birliyi olmayacaq. Bunu yada saxlayın, ömür bulmayacaq, çünki müsəlman birlik yarada bilməz. Üçüncü qüvvə Türk dilli millətlərin birliyidir. Bunu da yarada bilər yalnız və yalnız Türkiyə. Türkiyə türk dilli millətlərin birliyini yarada bilər, Turan adında iqtisadi və hərbi qüvvə, hərbi birlik və böyük bir alyans əmələ gətirə bilər. Bəziləri Turan deyəndə başa düşmür, söhbət nəyə gedir? Turan sərhədlərin açılması bir, bir böyük bir dövlətin yaradılması deyil, yadında saxlayın bunu. Turan türk dilli millətlərin iqtisadi və hərbi birliyidir. Necə ki Avrosoyuz var, Avropa Birliyi kimi belə bir şeydir. Türk dili millətləri birliyidir və buna qoşulacaq başqa türk dili ana dili olmayan millətlər də qoşula bilərlər. Yəni Pakistan, Manqolya, Ukrayna və bir neçə dövlətlər bu birliyə qoşula bilərlər hərbi birlik. Bunu yarada bilər yalnız Türkiyə, amma Türkiyənin edibləri zəncirliyib vurublar NATO-ya. Nə qədər ki Türk Türkiyə NATO-dadır, o heç vaxt başqa alyans yarada bilməz və yaratmayacaq. Bu NATO-dan çıxmalıdır ki, özünə müttəfiqlər yığsın, türk dili millətləri birləşdirsin, böyük bir Turan hərbi qüvvəsi yaratsın ki, bu iki dövlət Amerika ilə Rus Bu dünyanın tarixini, xərtəsini istədiyi formada dəyişə bilməsinlər. Heç olmasa türk dilim millətlər bundan garantiyalı olsunlar. Başa düşürsünüzmü? Deməli, nə qədər ki Türkiyə NATO-dadır, bu alından deyir. Odur ki, mən həmişə istəmişəm, Obama vaxtından arzulamışam ki, Amerika, Avropa, NATO dövlətləri qənaət edilsinlər ki, Türk başa düşsün ki, burada 3-cü qüvvə yaratmaq lazımdır. Yəni ki, bunlar sənin müttəfiqin deyil. NATO Türkiyənin müttəfiqi ola bilməz. Amerika Türkiyənin dostu ola bilməz. Avropa Türkiyənin dostu ola bilməz. Bu niyyəti saxlamaq lazımdır. 40 il diz üstə durdu. Bunu Allahdılar ki, səni Avropa Birliyinə götürəcəyik. 40 ildən sonra Türkiyə başa düşdü ki, bunu Avropa Birliyinə götürməyəcəklər. 40 il öz siyasətini aparmadı Türkiyə. Bu Suriya hadisələrində başa düşdü ki, bunu heç kim götürən deyil. Avropa Birliyinə başladı öz siyasətini yürütməyə. Girdi Suriya, girdi İraq, PKK-nı dağıtdı, öz siyasətini apardı da. Başa düşdü ki, bunu Avropa Birliyinə götürən yoxdur. İndi də bu başa düşməlidir ki, NATO-dan buna xeyir yoxdur. Maddi xeyri var, ona pul verirlər. Ona məsələn silah göstərirlər, nə bilim efişini açacaq verirlər. Belə olmamalıdı. Bu belə olmamalıdır. Türkiyə özü bütün türk dilli millətləri birləşdirərək böyük bir alyans əmələ gətirməlidir. NATOdan güclü bir alyans gətirməlidir ki, bunu bizim gələcəkdə heç olmasa türk dilli millətlərin ıı, gücü olsun. Bu iki dövlətin qarşısında dura bilərg, yoxsa mən sizə bunu deyirəm. Bu bizim təkliyi bizi bir-bir qıracaqlar. Bu iki dövlət heç vaxt Amerika Rusun dağılmağını istəməz. Heç vaxt Rus Amerika dağılmaqını istəməz. Amerika rusu dağıtsa, rusun içində o qədər balaca-balaca respublikalar var, rusun ətrafında o qədər respublikalar var. Onlar kimə qulluq eləyəcək, heç kim bilmir. Odur ki, Amerika rusu dağıdmaz heç vaxt. İmkan verməz. Dağıtmaq istəsə, siz 91-ci də 90-cı 91 illərdə 90 dağıdardı. Rusun diz üstə oturan vaxtları idi Yeltsinin baxsanda. Amerika üçün ən güclü vaxt idi. Yəni ki, bu oyundur. Öz aralarında bölünürlər. Odur ki, hamımız istəməliyik ki, Erdoğan və Türkiyə başa düşsün ki, Amerika və NATO Türkün dostu deyil. Artıq vaxt gəlib ki, Erdoğan Türkiyə bütün türkdilli millətləri birləşdirib böyük bir Turan hərbi qüvvəsi yaratsın ki, gələcəkdə bizi incitməsinlər. Odur ki, mən çox sevinirəm ki, Biden Pençədə qəbul etdi. Bu qədər.